Bizim için, ümumiyyətlə bizim xalq üçün çox sarsıdıcı bir xəbər oldu. Biz də səhər bu xəbəri eşitdik, çox narahat olduq. Acılı bir şəxsiyyət idi ki, onun həm əxlaqı baxımından, insani dəyər baxımından çox gənclər tərəfindən, xalq tərəfindən sevilən bir şəxsiyyət idi. Həqiqətən də şəxsiyyət idi. Həm alimimiz idi, dəyərli ruhanımız idi. Elə bir şəxsiyyət idi ki, onun düşüncələrinə, fikirlərinə hamının mən deyərdim ki, ehtiyacı var idi. Amma çox ağır da olsa, bu xəbərə deyirəm ki, bizim aramızda acı olmasa da biz böyük bir şəxsiyyət itirdik. Böyük bir şəxsiyyət itirdik. Allah rəhmət eləsin, bunu artıq danışa bilmirəm. Bir çox dahi şəxsiyyətlər dünyadan köçüblər, müsəlman İslam dünyasından. Mən deyərdim ki, Hacı Şahin də İslamı dəyərləri yaşadan, İslamı dəyərlərə önəm verən və insanların sevimlisi olan bir şəxsiyyət idi. Bugün çox təəssüflər olsun ki, bir ayrılıq məqamıdır. Dəyəri dost idi. Mən sizə deyim ki, elə bir insan olmazdı ki, Hacı Şahin deyim ondan incisin, kimisə qəlbinə deysin. Bugün çox dəyərli dostlarımızdan birini itiririk. Bu ayrılıq eyni zamanda bu insanlarla bərabər mənim üçün dağı itkidir. Allahdan rəhmət diləyirəm ona. Qəbrin nuruna soğuklu olsun deyirəm. Bismillahirrahmanirrahim. İnna lillahi və inna iləyhi raciun. Tam hər bir əhl-i beyt sevər üçün acı bir xəbəri duyduq. Hacı Şahin Həsənli elə bir müəyyətçidir ki, inanmıram elə bir ev olsun ki, orada onun xütbələrin dinlənilməz. Azərbaycanda əhl-i beyt məktəbinin təbliğində müstəsna xidmətləri olan bir şəxs özünə yaraşan şəkildə Allahına qovuşdu. Səcdə halında bildiyimizə görə Rəbbinə qovuşdu. Biz onun barəsində onu deyə bilərik ki, o artıq lazım olan hər bir söhbətini eləmişdir. Onun aşiqlərini ondan sonra eləcək xidməti budur ki, etdiyi söhbətləri diqqətlə dinləsinlər. Hacının işarələrindən düzgün nəticə çıxarsınlar. Onun əsas məqsədi buydu ki, Əhl-i Beyt məhəbbəti yaşasın. Əhl-i Beyt məktəbi bu xalqın keçmiş irsi idi. Hacının əsas hədəfi buydu ki, bu məktəb həmişə bu xalq içərisində düzgün tanınsın və yaşasın. Allah rəhmət eləsin, əzizlərinə səbir diləyirik. Allah hamımıza səbir versin. Allah hamımızın ahirətini, aqibətini xeyirli qərar versin inşallah. Baş sağlığı ərz edirəm. Allah səbir versin. Allah acının ailəsinə böyük səbirlər versin inşallah. Ruhu şad olsun. Acının haqqında çox danışmaq olar. Danılmaz zəhməti var, danılmaz xidməti var illərlə. Çox cavanların dinə, İslam'a hidayət olmağında, islah olmağında böyük rolü var. İnşallah ümid varıq ki, Əhl-i Beyt şəfaətçisi olar inşallah. Allah ruhu şad eləsin. Allah bağışlasın. Allah səbir versin xalqımıza.